İntihar etdiyi deyilən əsgər Məmməd Ağa Məlikzadənin nəşi Binəqədi qəsəbəsi Dağlar məhəlləsindəki ev ünvanına gətirilib. Hərbi hissədən əsgərin ailəsinə oğlunun intihar etdiyi bildirilsə də ailə bununla razılaşmır. Onlar iddia edirlər ki, güllə yarası Məmməd Ağa Məlikzadənin baş nahiyəsindədir. Avtomatla öz-özünə bunu etmək mümkün deyil. Ailə eyni zamanda əsgərin əlinin içində bıçaq kəsikləri olduğunu bildirir. Təfərrüatlar video reportajda. Mənim Hüseyinova Sevinç Tofiq qızı. Nə baş verib ki, hazırda? Nə baş verib? Bu uşaq Məlikzadə Məmməd Ağa Zakir oğlu. 5 aydır bundan qabaq əsgər gedib. Uşağı bu 5 aydan sonra məzuniyyətə göndəriblər 10 günlük. 10 gündən sonra da geri qayıdıb. Uşaq gedəndə də gülər üzünə, sağlam, hətta dedi ki, darıxmışam çastım uşaqlarından ötürü. Ağlı başında, imanlı, yəni əqli başında olan bir uşaqdır. Gülə-gülə, sevinə-sevinə gedib ki, darıxmışam. Ayın 4-ü gedib, ayın 6-sı xəbər gəlib ki, bu uşaq özünü vurub. Bu uşağın ağlı başındadır, bu uşaq özünü heç vaxt vura bilməz. Əgər bu uşaq depresiya yaşayırdı, evdə gəlib evdə vuraydı. Ya 5 ay ərzində orada vurardı. Bu uşaq həmişə razılıq edib və ondan da hamısı da razıdır. Bu uşaq özün vurubsa, niyə bunu gecə ilə dərhal meydin göndəriblər? Heç kimsiz, heç nəsiz. Niyə bundan ötürü istintaq işi açılmayıb? Niyə bunu ekspertiziyə aparmayıblar? Yəni, ekspertizə aparmayıb? Yox. Bəs, biri deyək ki, ölüm kağızı nə yazdı? Ölüm kağızı hələ gəlib çıxmayıb heç. Ehtimal olunur ki, özüm vurub. Amma elə deyil, intihardır. Bu uşaq heç vaxt intihara getməzdi. Yəni, burada bunu bütün ailə üzvləri, qonum, qonşu, bütün kənd təsdiq eləyər ki, o uşaq nə qədər mehriban, belə həyat sevər uşaq olub. Yox, onu səhər aparıblar, burada məkiddə yumağa, indi yuyublar orada. Orada çəkiliş olub və başa düşüblər ki, əgər vurubsa uşaq özünü buradan vurardı. Uşaq başından vurulub. Vurulub buradan da çox-çox çobuz şəkildə də tikilib boğazının altı. Əllərin içi qapqara deyir, yanıb. Əlləri yanıqdır. O özünü vuran uşağın niyə əlləri yanıqdır? Yəni biz bunun barəsində, biz istəyirik ki, bu əməlli başlı tədbir görürsün. Bunu doğru, düzgün, insafən, vicdanla bunu ekspert eləsinlər, doğru, düzgün rəy çıxartsınlar. Nə bayrağı asmışdılar, nə uşağın üstündə bayraq var. Bunu 18 il ana böyüdüb göndərir. Bunu əsgərlik 5 aydan sonra ölüsün niyə göndərir üstümüzə? Kim bundan sonra uşağın verər əsgərliyə? Birinci hadisə deyil. Bu artıq yavaş yavaş bu hadisələr ged-gedə təkrarlanır. Nə vaxta qədər susacaq ki? Sabah hər bir valideynin qapısında bu baş verə bilər. Yəni, bundan ötürü ölçü götürülməlidir. İndi də bilmirəm, haradan xəbər gəldi ki, çastan 2 dənə zabit onu vurub, döyüblər, sonra da vurublar, güllə ilə tutublar. O ki, instinktan gedir. Məhkəmədə də onu daha dəqiq bilmirəm. Özünüz araşdırarsınız, amma yuyulan yerdən də şəkili də çəkilib, videosu da var. Sadəcə olaraq, kimdədirsə çıxartmır üzə. Məlumatları kim verdi ki, orada artıq sınayət şaşılıbdır və 2 nəfər döyüb. Elə bir kişi yaxınlaşıb atasına deyib ki, oradan eşitdi ki, orada vayinkomatdan xəbər gəlib ki, 2 dənə zabiti tutublar bu işə görə. Hadisənin baş verdiyi yer, haqqında məlumat verirsə, çastın özündə olub, yoxsa posta olubdur? Heç deyir, o 2 nəfərin sözü üst-üstə düşmür. Biri deyir ki, postdan, o əslində postu təhvil verib düşmüşdü. Deyirlər ki, güya o posta olarkən vurub onu. Atası götürüb gəlib gecə ilə onu. Bir dənə yanında zabiti, komandiri, leytinantı yox. Bir dənə icradan gələn olmadı, bir dənə bələdiyyədən gələn olmadı ki, bu uşaqla maraqlanan olmadı. Biz qadınlar olaraq düşmüşük ortaya, bu haqqı tələb edirik. Ən azından 5 aydır bu uşaq əsgərdir. Niyə bu gedən kimi stresə düşmədi, niyə stresə düşməlidir? Və yaxud da ki, yaxşı siz bu yalanı ki, deyirsiniz, özünü öldürüb, deməli bu çastın günahıdır ki, özünü öldürüb də. Düz-düz-düz deyil. Niyə özünü öldürməlidir bu uşaq? Əgər əqli başındadır. Yox, əqli başında döyürsə, xəstədirsə, niyə xəstə uşaq aparmışsınız siz əsgər? Yəni, sual içindən sual doğur. Bizim tələbimiz budur ki, doğru düzgün ekspert təyin eləsin ki, bu uşaq doğrudan da bunu vurublar, özü vurmayıbdır. Tələbimiz budur ki, şəhidlər xiyabanında bastırılsın. Uşağı adicə bastırılmasın. Şəhidlər xiyabanında bastırılıb, şəhid statusu verilməlidir bu uşağa. Bizim tələbimiz budur. Baxın, bu 2 gün ərzində, 2 gündür də? Bəli, dünən budur. Heç Müdafiə Nazirinə müraciət eləmişsin, ya teleqram vurmuşsunuz mu, nəsə bir müraciət vurulmuş? Yox, eləməmişik, bilmirəm.
Məlikov Zakir Məmmədoğlu. Mən onun prokurorluğundan çıxmışam bu gün. O da hələ bir şey işlətdilər ki, kim bu sözü çıxartıbsa, onlar hamı məsuliyyətə cəlb olunacaq. Hələ bir şey yoxdur. Hər hazırda bu gün orada olmuşam, prokurorluğunda. Yəni intihar yoxdur? İntihar yoxdur. Orada iki dənə versiya var. Biri erməni ola bilər posta girib, vırıb uşağı, çünki əllərində də bıçaq izləri var. Kəsiklər? Kəsiklər var, vırışıb onlarla. İkinci versiya odur ki, orada iki dənə ofisiyel var. Yəni ki, mən gedəcəm Gəncəyə, indi mən uşağın işinə qırıq almışam. Onlarla vırışıb. İndi onu demək istəyirəm ki, yəni ki, bu lazım döyür. Belə bir şey eləməklər, 4-5 dənə də vayını göndərə bilər bura ki. Hələ hər 5 dağdan biri əmi dəfin eləyək də, dəfin eləyək. Bunu bilməm, nə mənası var. Yəni ki, mən uşağı 20 gün, 1 ay saxlayacağım, dəfin eləməyəcəm. Bu işin axırına çıxanacağım. Bu prokurorluğa eləmişəm müraciət. Nazirliyə eləmişəm. Bir də ki, İlham Əliyevlə, Mehriban Əliyevə mektub göndərmişəm. Tələbim odur ki, mən əsgər yola salmışam, sağ və salamat. Əsgər mənə öldürülmüş verilir. İndi onu demək istəyirəm ki, yəni ki, bu əsgərdir. Bu əgər vırılıbsa, bu uşağın ad qoymaq düzgün döyür. İftiradır. Bu uşağın, hələ də bir uşaq döyür, onu hamı deyə bilər, kimdən soruşsuz. Bu uşaq vırılıb. Bunu mən 100% deyirəm, ha, vırılıb. Bunu neçə nəfərlərdə olub, mən onları gizli saxlayıram adını. Dedi ki, bu uşaq vırılıb, öz-özünü vırılmayıb. Bu işin də axırına çıxmışam, bir şey qalmayıb. Bu uşaq, ələm, neçə dənə söhbətlər var, hələ mən onu açıqlamam, onu da açıqlayacağım. O, mən iş gedir ələm. Bu işlərimi həll eləyim, onu da açıqlayacağım. Yəni, kim mənə uşağım üçün bu adı çıxartıbsa, o da belə qalmayacaq. Onu da tapacağım. Onlar tutulublar, iki dənə ofisiyyə tutulub. Onlar da, mənə lazımdır o iş açılmağı. Mən özüm onlarla iş görəcəyəm. Söhbət ondan gedmir. Amma ki, bu nə deməkdir? Yəni, əsgər verilib, bu şəhidlikdə, şəhidlər yəni xiyabanda dəfn olunmalıdır, bu şəhidlik verilməlidir. Bu nə deməkdir? Olmayan şey, bu 3-4 dənə bayını göndərə bilər bura, işi bağlamaq istəyirlər. O söhbət həyatı boyu olmayacaq. Bir ay, iki ay, üç ay, mən uşağı dəfin eləməyəcəm, saxlayacağım, axıracağım, bu iş qutarınacaq. Posta erməni deyib, bunlar effektiv istəyirlər posta uşağa doğru. Posta erməni deyib, erməni vırışır, erməni bunun başı kesmək istəyir. Ələxdə uçağa, əlləndə kesirlər var. Sonra uşağı yıxılır, iki nəfər olurlar, onlar ölmələri nə deyirlər onu gəlir, gəlirlər, təşkilat nə deyir. İki nəfər yıxılır uşaq, uşağı ya başından vururlar, ya boğazından vururlar. Başından. İndi burada hələ bir söhbət var ki, bunlar da bağlamaq istəyirlər. Düşman diyorsunuz, erməni desə, düşman. Hə, yox, onun üçün, Azərbaycan üçün pisliyə erməni gəldi, girdi posta. İndi bunu bacarmışsınız, mənim uşağım üçün onun adı çıxardı. Mən uşağı dəfin eləmirəm. Eləməyəcəm ki uşağı. O İlhamı da getdi. İlham Əliyevə, Mehribanı da getdi. Biz də varıq artıq. Mən uşağı dəfin eləməyəcəm. Bu işin axırına çıxmasın. Mütləq. Onları da tapacağım, mən hükümət edilmirəm. Özü bilirəm, geçim. İki dənə ofisiyyədir, bir dədə beydən bir, bir dənə hası var yanına. Qalma belə. Onları özüm cəzasını verir. Allah versin onların cəzasını. Vallahi.